Mən fəxr edirəm ki, belə bir qardaşım olub. Qardaşımın həmişə bir sözü vardı. Deyirdi, bacı, sən qardaşını yaxşı tanımsan, qardaşın elə belə oğlan deyil. Həqiqətən də elə belə oğlan deyilmiş. Həmişə də danışanda deyirdi ki, bacı, şəhid olsam ağlama, sevin, çünki şəhidliyi cazirdə. Bu məğrur və məlahətli baxışların sahibəsi, qəhrəman bacısı Məmmədova Məlahət xanımdır. O, şəhid Elçən Məmmədovun bacısıdır. Elçən 6 fevral 1996-cı ildə Tərtərdə doğulmuşdu. Əslən Kəlbəcərli idi, elə Kəlbəcər dərdi, dədə-babasının Kəlbəcər həsrəti Elçəni də çox narahat edirdi. Elə buna görə də Elçənin uşaqlıqdan tək arzusu və amalı vətən üçün döyüşərək torpaqları işğaldan azad etmək olub. Qardaşdan öncə dost olmuşuq. Döyüşlərdə qəhrəmancasına döyüşdü. Şəhidlik zirvəsini ucaldı. Mən qürür duyuram ki, belə bir qəhrəman qardaşım olub. Ən böyük arzusu çatdıq arzu olubdu. Şəhid Elçən Məmmədov 2016-cı ildə həqiqi hərbi xidmətini bitirir. Lakin vətən eşqi, xidmət sevdası onu 2019-cu ildə yenidən xidmət aparır. Xidməti fəaliyyəti ilə fərqlənən Elçən 2-ci Qarabağ müharibəsində cəsarətlə döyüş meydanına atılaraq bir çox ərazilərimizin işğaldan azad olunmasında iştirak edir. 19 oktyabr 2020-ci il tarixində müharibənin Ağdərə istiqamətində qəhrəmancasına şəhid olur. Şəhidlik Elşən üçün də böyük arzu idi. O bilirdi ki, bu arzu və məqsəd elə belə deyil, elə özü kimi. O indi ən ali və uca adın sahibidir. Onunla və onun kimi qəhrəmanlarımızla bütün Azərbaycan qürur duyur. Ruhun şad olsun şəhidim. İndi sənin adın və məkanın hər birimizin arzusu, qürurudur.